Prezidentin sərəncamı ilə Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini təyin edilən Cavid Qurbanovun əvvəlki vəzifəsini Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti sədrliyini onun müavini Hicran Qardaşxan oğlu Valehov icra edir. Axaraz xəbər verir ki, bu barədə Günün Səsi məlumat yayıb. Qapalı Səhmdar Cəmiyyətindən saytımıza verilən məlumatda xəbər təksib olunmayıb. Qeyd edək ki, Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədrinin birinci müavini Əlirza Süleymanovdur. Sədr olmadıqda sədrin səlahiyyətlərini yalnız ayrıca sərəncam olmadığı halda birinci müavin yerinə yetirir. Görünür, Hicran Valehov üçün ayrıca qərar qəbul edilib. Hicran Valehov 1968-ci ildə anadan olub. Azərbaycan İnşaat Mühəndisləri Universitetini bitirib. Texniki elmlər namizədidir. 1985-2007-ci illərdə Kəlbəcər rayonu sığorta müfəttişliyi, Azərəvtoyol dövlət şirkətinin bir saylı yol təmir tikinti idarəsi, yol fondu idarəsi, elm istehsalat mərkəzi və Azərbaycan Respublikası Nəqliyyat Nazirliyinin yol nəqliyyat servis departamentində müxtəlif vəzifələrdə çalışıb. 2007-2015-ci illərdə Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin sədr müavini olub. 2016-cı ildən Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti sədrinin müavini vəzifəsinə təyin edilib. Tərəqqi medalı Azərbaycan Dəmir Yollarının 140 illiyi Azərbaycan Respublikasının yubiley medalı və fəxri dəmir yolçu döş nişanı ilə təltif edilib. Ailəlidir, iki övladı var.